Ananın məktubunu da oxuyaq, söhbətimizi yekunlaşdıraq. Qoca qonaqlar bizləy səhnələrdə idilər. Deyir ki, bir ananın yazdığı məktubu. Mən artıq qocalmışam, əziz oğlum, qızım. Gücüm qüvvətim qalmayıb. Səndən xahiş edirəm ki, mənə qarşı anlayış göstər. Səbr et və mənimlə xoş davr et. Subhanallah. Əgər yemək yerkən, yaxud su içərkən üzərimə tökərsə və ya sənin köməyin olmadan əynimi geyinə bilmərəmsə, səbr et oğlum. Sənə bütün bunları öyrədərkən necə səbirli davrandığımı bil. Subhanallah. Əgər səninlə danışarkən eyni şeyi dəfələrlə təkrarlayıramsa, sözümü kəsmə, mənə acıqlanma. Sonacən dinlə. Sən kiçikdən yuxulamağın üçün eyni nağılı dəfələrlə oxuduğumu xatırla. Görsən ki, nə isə anlamada çətinlik çəkirəm, mənə gülmə. Mən sənə bundan daha asan şeyləri çox çətinli öyrətmişəm. Yeməyi, içməyi, gəzməyi, qaçmağı. Əgər birdən iştaham kısarsa, mənə yeməyə məcbur etmə. Buna görə üstümə qışqırma, mənə qəzəblənmə. Mən özüm nə zaman yeməyə, yeməli olduğumu bilirəm. Sən uşaq ikən yeməyəndə mən əlimdə boşqa səni arxancca saatlarla gəzirdim, haqqolla. Əgər ayaqların məni gəzdirməyə Çətində çəkərsə mənə əlini ver. Necə ki sən ilk addımımı atarkən mən əlimi sənə verdim. Əgər nəzəmansa nəyisə unqaramsa və ya nİK qabiliyyəti itirərsə mənə xatırlamağın üçün zaman ver. Əgər yenə də alınmasa narahat olma. Axı əsas olan mənim nə dediyim deyil. Əsas olan mənim səninlə olmağım, səninlə danışmağın və sənin də mənə qulaq asmağındır. Səndən qayğı görməyim və səni hiss etməyimdir. Çünki uşaq ikən eyni ilə sən də bunları məndən istəyirdin. Mənim qocalığımı görüb kədərlənmə oğlum, əsəbləşmə. Özünü çaresiz görmə. Sən mənim yanında olub mənə kömək etməli, məni anlamağa çalışmalısan. Necə ki sənə həyatda hər bir məsələdə öz məsləhətlərimi vermişəm, sənə yol göstərmişəm. Nə ha, məni həyat yolumda yarımçıq qoyma oğlum. Yardım et irəli gedim. Yardım et öz yolumu sevərək səbirlə bitirəm. Buna qarşılıq səni heç sönməyən ölümsüz sevgiim və təbəssümlə mükafatlandıracağam. Səni çox sevirəm. Sən mənim hər şeyimsən. Sən cavanlığımda da, qocanlıqda da yanım səni düşünmüşəm, sən çox sevirəm. Allah valideynlərimizi bağışlasın, yeri cənnət eləsin. Dünyasını dəyişənləri yeni cənnət eləsin. Həyatda olanları uzaqlaqında ömrünü bərəkatli eləsin. Allah təala bizləri valideynlərə qarşıdankor olanlardan eləməsin. Dünyasını dəyişən valideynlərimizi cənnət ehli eləsin. Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə bir yerdə olmaq nasibi eləsin. Uca atalar, o kəslər ki, valideynlərindən ankör duyur, uca atralara yol olaraq hidayət versin. Cüdadə vəfat edən günahlarımızı bağışlasın. Bu aidəllərimizə yeni cənnət eyləsin. Qardaşlar və aidəllərimiz üçün çoxlu dua etməliyik. Hər namazımızda, hər səcdəmizdə və aidəllərimizə gedə dua hissəyidə onların haqqını ödəyə bilməliyik. Və biz bu gün bunu əssəyib və bilin ki, bizlər də o qaranlıq torpaqda, qəbrin altında olanda ehtiyac anımızda evadarlarımız bizə dua edəcəklər. Biz bu gün edək ki, ehtiyac anında da evadarlarımız sədi bizləri unutmasın. Uca Allah Tala sonumuzu gözəl eləsin. Allah Tala solumuzu xeyirli, bərəkətli eləsin. Allah Tala kimi də istəyi arsı var, istəyini aşa çatdırsın.